müharibə gedir. Bizim qeyrətli olanlarımız var. Bax, komandir ota. Həsən Qulu. Həsən Qorxmaz. Biz o Qorxmaz ləqəbi ilə məşhur idi. Mən deyərdim ki, Azərbaycan xalqının qeyrətli olanlarından biridir. Məşhədi ilə bərabər bizim ən iqid oğlanlarımız ölür məhvulur. O ölənlərin arasında bizim ən qeyrətli oğlanlarımız var idi. 12 nəfər arasında. Çevirdin bakışlarını, kan seklerden akışların, günlere gerk olmuş baştaşlarını, namusun gayreti taşını şehitler. Nifrete çevrildi bakışlarını, qanlı səklərdə naxışlarım, güllərə qərq olmuş başdaşlarımız, namusu qeyrəti daşır şəhid. Həsən Qullu böyük arzuları var idi, okuç oldu getdi. Həməşə mən bu sözü təkrar eləmişəm. Torpaq bərəkətdir. Torpaq ruzidir, həyatdır, yaşayışdır. Ancaq torpaqdan bir şey də mən incirəm, ona görə ki, Həsən Qullu kimi yiğidləri, o cavan novbahar, o gül çiçəkləri, neçə şehidlərimizi torpaq udur, yenə elə acam, acam deyir. Həsən Qulu tarzı, mən desəm ki, sabah gələcək bu mümkündür. Torpaq onu öz alqışına aldı bir dəfəlik. Həsən Qulu'dan razı qaldım ona görə ki, bugün Şamil balam burada başçılığa iştirak edir. Sizi mən görürəm, başında görürüm sizi. Hamınızdan razıyam. Həsən Qulu əsli qəhrəman kimi hələk olur. Onun izi durur. Həsən Qulu bir şey də var idi. Axı o balaca yaşlarından onun həvəsi musiqi idi, gözəl müğənni. Təkcə Qubadlı rayonu ərazisində deyil, Respublikanın bütün kəndlərində, bütün şəhərlərində Həsən Qulu'nun axı səsi gəlirdi. Yolla, küçəylə gedən hər bir adam kimdir o, nəçidir, bu hardandır, hansı bəşərdir, bu səs hardan gəlir, durar, əylənər və s. Həsən Qulu həməşə müharibədə, qələbədən qələbiyə irələdiyi kimi də, bax, mənim bağlarım həmişə musiqi ilə salamlayırdı, gözəl mahnıları ilə salamlayırdı, Qarabağım ağlama mahnası ilə salamlayırdı, ağlama Qarabağım. Təkə Həsən Qulu cibinin döngəsində deyil, Qollaşında, Şuşada, Daşaltıda, son vaxt cibiklidə böyük qəhrəmaqlar gözlədi. Mənim bağlarım bir kef olmağa dəyilməz, başında dönüm, hamınızı sizin. Ay əskəri yoldaşlar, əskəri balalar, ruhdan düşməyin, qələbə bizimdir, qələb bizim olacaq, çətinli yola. Qayaq Asaqqal deyən kimi biz evdə oturub burada iş görməliyik. Torpaq qiymətlidir, artıq torpağımız əldən gedir. Bəddən qonşuların o çirkin ayaqlara bizim torpağımıza qan ləkəsi salır. Bundan qurtarmaq lazımdır, bir şərtlə ki, o şərtlə ki, hamı gələ həmrəy olsun, birlik olsun. Bu dost qardaş siz. Xatirinə, rəhmətli Qorxmazın ruhunun xatirinə, o bir eləmizin rahinə, ruhunun xatirinə biz yaşamalıyıq. Və ona görə də mən sizə söz verirəm, buyundan çıxıram cibişli uşaqlarla. Həsənin qisasını alına qədər mən geri qayıtmayacaq. Bizim xalqımızın
qeyrətli vicdanı olan olanlar, əgər qəlbdə olsun, həsən vicdan da olsun. Elə gəlir ki, mənə ölüm hamı üçündür. Ancaq şərəfli ölüm hər şəxsiyyətin ayrı olur. Bu da kişi qeyrətli ana sözü. Həsi ölməz bana, ölmür. Ölmür, salamat. Yenə ciğirəm.